Salam, değerli Azerbaycanlılar. Her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Bilirsiniz ki, Ramiz Mehdiyev deyilənə görə gəbərib, cəhənnəmə vasıl olub. Cəhənnəmə ölüb, qara görə ölüb. Heç onu, necə deyim belədisinə də, yatdığı torpaq, heç onun torpaq nəsib olmasın. Yəni ki, bu insan o qədər Azərbaycan xalqına xəyanətlər edib ki, İlham Əliyevlə birlikdə. İndi də ürək tutub, nə olub? Cəhənnəmə vasıl olub. Sözüm onda deyil. Sözüm ondadır ki, Azərbaycan xalqının milyardlarını talan edənlər bugünləri vəzifədədirlər. Və İlham Əliyev başda olmaqla bunlar Azərbaycan xalqına nifrət edirlər. Və Ramiz Mehdiyevi necə öldürüblər, necə öldürməyiblər. İndi gəzirdə şayələr ki, Ramiz Mehdiyevi güya qospitalda öldürüblər, hansı xəstəxanada öldürüblər. Bilirsiniz, bunlar hamısı şayədir. Ramiz Mehdiyev bilirsiniz ki, ölüb ya ölməyib. Bu Azərbaycan xalqına belə də isti soğuluğu yoxdur artıq. Çünki xalq yalnız bugün acınacaqlı vəziyyətdədir, dolana bilmir, ailəsini dolandıra bilmir. Xalq ancaq bir günləri öz qarnını fikirləşir. Yəni, yaxşı mənada. Hər bir insan dolanmalıdır, yaşamalıdır. Amma İlham Əliyev nə edir? Əksinə. İlham Əliyev ümumiləri Azərbaycan xalqını süründürür. Beləncədə Ramiz şoularla, başqa-başqa şoularla xalqın başını alladmaqla irəliyə getmək istəyir. Amma İlham Əliyev, onu bilginən ki, sən artıq bu xalqı beləncədə də dolandıra bilməzsən. Bəli, Ramiz Mehdiyevi də elə sən öldürmüşsən, çünki sənin planlarındır bunlar hamısı. Mehriban Əliyevanın hakimiyyətə gətirilməsində bilavasitə sənin rolun var və belə deyək də, Mehribanın qarşısını bir dənə Ramiz Mehdiyev alırdısa, onu da yox elədin. Və indi Mehribanın Azərbaycanın prezidenti gəlməsində heç bir maniyə yoxdur. Və buna da bizim borcumuzdur ki, xalqa çatdıraq, xalq da bilsin ki, sən necə Ramizin başını yedin. Əziz Azərbaycanlılar, bunlar xaindir. Bunlardan qurtuluşumuzun bir yolu var. O da Azərbaycan xalqı ayağa qalxmalıdır ki, öz haqqını tələb eləsin. Bizim milyardlarımızı, sərvətlərimizi bunlar talan edirlər. Bunlar Azərbaycan xalqının düşmənidirlər.